dostları da ona Ələsgər deyib. Əslində isə sənədlə, sübutla adı Əsgər olub. Ancaq Bəyin Oğurlanması filmi ekranlara çıxandan sonra Əsgər adı tədricən elə Ələsgərlə əvəz olunub ki, özü də az qala Əsgər adına yadırğıyıb. Bugün bir sevgi tarixçəsinin qəhrəmanı əməkdar artist Ələsgər Məmmədoğludur. Xarakterik, ancaq incəsinət dili ilə desək, epizodik rolların mahir ifaçısı. Bilir ki, incəsənətin öz daxili qayda qanunları var. Hər bir aktyor istəyir ki, məhz əsas qəhrəmanı oynasın. Ələsgər Məmmədoğlu heç vədə əsas qəhrəman olmayıb. Və o hər zaman oynadığı epizodik rollarla özünü tamaşaçıya sevdirməyi bacarıb. Ələsgər, betədir? Həri. Boyu, epizodik rolla kifayətlənmək və bunu susqunluqla qarşılamaq. Bəlkə də elə ona görə bütün ətrafı onun haqqında belə deyirlər. Sakit adamıydı. Sakit adamın yəqin ki, mübarizəsi yalnız özü ilə olub. Və bu sakit adam sənət aləmində epizodik rollarla yadda qalsa da, şəxsi həyatında necə qəhrəman olmağı bacarıbmı? Əsgər Məmmədoğlu Kubinkada, Bakının məşhur məhəllələrinin birində dünyaya göz açıb. Dörd bacıdan sonra gələn oğul payına görə valideynləri çox şükür ediblər və ailədə onlar dörd bacı, iki qardaş olublar. Yadıma gəlir ki, biz məhəllədə yaşayanda anam onu güclə bayra çağırdırdı, evdən bayra çıxmadı. Hələ deyə qışqırdı, Əsgər, get bir bayra da uşaqlarla oynadı, oynadan dövdü. Heç vaxt davə eləməyib, Ələsgər Rəhbərovun tamaşısı gedirdi. Bir də uşaq edin yanıma gəlir. Onda drama, muskomediyanın yerində idi. Ondan sonra vuruldu teatr. Anam istəmir o artist olsun. Demək olar ki, heç vədə özü haqqında danışmağı xoşlamayan və ünsiyyətdən qaçan Ələsgər Məmmədoğlunun həyatının bu dönəmindən çoxları xəbərsizdir. 12 yaşında olanda atası dünyasına dəyişir. Artıq bu zaman 3 bacısı ailə həyatı qurmuşdu. Anası evdar qadın idi. Yalnız bir bacısı işləyirdi. Qardaşının isə cəmi 5 yaşı var idi. Və 12 yaşlı Ələsgər ailəni dolandırmaq, evə çörək pulu gətirmək barədə fikirləşir. Sonra biz atamızı itirəndən sonra biraz pis yaşanmışıq. Anama çox kömək edib o. Anam işləmirdi, bacım oxuyurdu. Ələsgər uşaq yaşından getdi işləməyə, tum satıb, marojun satıb, Petromontin zavodunda tokur işləyib və belə ailəyə kömək edirdi, mamaya kömək edirdi o. Bu baxımdan səhnədə epizodik rolların ifaçısı olsa da, o ailədə doğmaları arasında böyük məsuliyyət daşıyırdı və anası onun bu sənətə gəlməsini qəti istəmirdi. Anam onun bütün səhrət qoymuşdu ki, Ələsgər artist olmasın. Bu da ki, dedi ki, yox, mən artist olacağım. Axır ki, anama dedilər ki, bu adam istəyir, sənəti istəyir də, bıraxın, geçsin, artist eləsin də. Sağlam ol, dayı, sağlam ol. Nardan meyrivi çəkib, nardırı, müəccümdür, glikozadır, baldır, bal, mədiyə düşdümü. Mən ölüm, promoy keçir qana. Nar nədir, ə? Bir kasa qan. Özü də pervi qurub və mən ölüm. Bəh, ürək məlhəli. Can yalası. Davlenin atasını yandırır, mən ölüm. Hələ bunun qabığı, bunun qabığı ki qurudu, saunu hələn dəstə döy. Sonra dəmlə çayı vır bədənə, gör nə görərsən. Mən ölüm, ömür billah səndə xəstəlik olmaz. Doktor özü mənə deyib, əla, gütü bir maaq. Ancaq sakit olsa da, inadından dönməyən Ələsgər sözünün üstündə durur. Ələsgər Məmmədoğlunun hətta ən yaxınları belə, onun nə vaxtsa, kimsə
içməklə bənd olmasını xatırlamırlar. Ancaq bununla belə o ömür gün yoldaşını özü bəyənib. Deyirlər, ruslar adnalyub olub, adnalyub olub o. Vaxt gedir, evlənməlisən, evlənməlisən. Kimi alaq sənin üçün? Demiş, ancaq mən bu qızı istəyirəm. Ondan sonra biz ev işib getdik. Biz uzaq qohum olmuş. Sonra nə bilim, ailəmizin razılığı ilə sözünüzü mənə hiç istəmirdi. Görməmişdim, tanımırdım. Babşı Bakıya gəlmək istəmirdim. Sonra ailə qurdu. Nə bilim, xasiyyətimiz uyğunlaşdı. Bir-birimizə qarşılıqlı hörmətlə yaxşı yola getdik. O heç vaxt nə məni qısqanmırdı, nə mən onu qısqanmırdı. Biz ailə razılığı ilə də nə olsa elə bil ki, biz bir yola gəlirdik. Elə bil ki, bir-birimizə tərs getmirdik, bir-birimizi incidən sözlər demirdik. Özü gəlib evdə deyib ki, filankəsə elçi gedin. Nazlı xanım indi də söylüyür ki, o bu izdivaca könülsüz razılıq verib. Amma bu illər ərzində Ələsgərlə arasında o qədər oxşarlıq, o qədər bənzərlik görüb ki, bir-birini hər zaman başa düşüblər. O, heç vaxt xoşlamırdı. Evdə vabşı söz söhbət olmağı, danışı olmağı, elə şeylər sevmirdi. Narazı qalanda bilirdim ki, elə bir ki, bir-iki dəqiqəlikdə. O məni yola verirdi, mən də onu elə olurdu. Yenə deyirəm, o elə bir ki, xoşlamırdı. Vabşı artıq danışıq, artıq hərəkət, dava, bir adamı incitmək, elə şeylər ona yad idi. O heç vaxt elə eləmirdi. Mən də elə eləyirdim ki, o inciməsin və yaxud da ki, sözümüz tərs gəlməsin, evdən arazıçılıq olmasın. Elə ilə 40 il ailə sürmüşük, amma belə bir inciyimiz, ondan sonra davamız, həmişə uşaqlara qarşı diqqətli olub. Və bu sözsüz anlaşma bu evdə qəribə bir sakitlik yaradıb. Səs-küydən qaçan, hətta getdiyi məclisdə belə 20 dəqiqədən artıq oturmayan Ələsgər Məmmədoğlunun evində sanki pıçıltı ilə danışıblar. Və hətta yaxınları da belə söylüyür ki, onların evində heç vədə səs hündürdən eşidilməyib. Onların evindən səs çıxmaq yox idi. Ay, səs çıxsın, hündürdən danışmaq yox idi. Nazilə xanım özü də həmçinin hündürdən danışmağı sevməyib. Ələsgər müəllim tamamilə hündürdən danışmağı sevmirdi. Kənar olmasaq da belə, yəni biz onların söz-söhbətini eşitməmişik. Yəni mən o münaqişələrdən danışmıram. Sirləri haqqında danışanda da qapları örtülü söhbətlərini eləyirlər, çıxırlar. Biz heç bilmirdik ki, orada bir bəlkə bir problem ola bilər. Heç vaxt bölüşmürdü. Yəni, problemsiz bir insan idi o insan. Özü həll eləyirdi problemlərini. Çox rahat bir insan idi. Həlim, gözəl xasiyyəti var idi. Yenə deyirəm də, böyüklə böyük idi, kiçiklə kiçik idi. Çox sakit, mədəni insan olduğu üçün uşaqlar da elə böyüyüblər. O atmosfer onun uşaqlarında və bizim də ailədə o atmosfer, biz ona uyğunlaşdırmışıq özümüzü. Bilirdim ki, elə bil, indi mən bu sözü buna desəm, eləsəm, ona razı olmayacaq. Amma müəyyən bir vaxtdan sonra yenə mən dediyimlə razılaşırdı. Həmişə belə fikirləşirəm ki, o çalışır ki, məni incitməsin. Sakit adamın elə ailə həyatı da sakit rəvan olub həmişə. Bir oğul, bir qız sahib olublar. Səhər işə, axşamsa evə tələsiblər. Tək öz ailəsinə deyil, elə yaxınlarının da həyatına bu sakit adamın daim səssiz müdaxiləsi olub.
hardasa xarici görünüşcə çox ciddi bir insan olduğu üçün hardasa mən ondan çəkinirdim. Daha sonra artıq biz ailə həyatı qurandan sonra mən onu daha yaxşı tanıdım. Çünki biz bir evin içində yaşayırdıq, ata evində. İki ailə bir yerdə yaşayırdıq. O hətta mənə qarşı öz qayğısını əsirgəmirdi. Nəsə bir şey lazım oldu. Mənim yoldaşım daimə işdə olurdu çox vaxtlar. Mən ona müraciət eləyirdim və həmən dəqiqədə yerinə yetirməyə hazır vəziyyətdə olurdu. Qızımız balaca idi, çox dəcəli idi, həddindən artıq dəcəli idi. Bir epizod danışacağım sizə. Bu, o qədər dəcəli uşaq idi ki, mənim artıq o deyir, acığımı tökməyə ona əsirgəmirdim də, yəni əsəbləşdirirdi məni. Gəlirdi, alırdı mənim əlimdən onu, aparırdı, deyirdi ki, sən də sakit ol, başa düşürəm, əsəbləşmirsən. Ancaq uşaqla bu dərəcədə qışqıra-qışqıra danışmaq olmaz. Uşaqla çox sakit, mədəni rəftar eləmək lazımdır. Yəni, onun bu öyüd nəsiyyəti mənim xatirimdə qalıb. Mənim yoldaşım ondan kiçik olsa da, elə bir şey olmayıb ki, mən deyim ki, yoldaşıma qarşı bir nəsə hökm eləsin. Yox, sadəcə gəlib öz məsləhətini verirdi biz gənclərə. Öz məsləhətini verirdi və biz onun sözünə qulaq asırdıq. İşə gedirdi, tamaşa başlamamışdan qabaq 6 tamamda, 7-nin yarısı həmişə evə zəng eləyirdik. Uşaqlar evdədir, necəsiniz? Tamaşa qutaran kimi zəng eləyirdi, evə nə alım, evdə nə var? Qonşulara qədər soruşurdu ki, necədir, qonşular necədir, elə bir yerə qastrola gedirdi, hamı ilə maraqlanırdı. Hər gün də hara getsə, zəng eləyib mütləq uşaqları mənə soruşurdu, hər gün. Hər şey hiss eləyirdi. Gündə bir-iki dəfə gəlib maraqlanırdı. Nəsə hiss eləyəndə daha da israrla maraqlanırdı ki, sizin keyfin necədir, problem var. Əslində deyirlər, ailə davasız olmaz. Biz heç vaxt görməmişik ki, nəsə mübahisə olsun, o sıxıntını hiss eləməmişik ki, kimsə kimdənsə qorxsun, kimsə kiminsə əsəbləşdirsin. Bu olmayıb bizim ailədə. Bizdə müzakirə daha çox olub. Ümumiyyətlə, uşaq vaxtımızdan indiyənə qədər hər kəsə həm fikri maraqlı olub atam üçün. Düzdür, son qərarı o verib, amma hər kəsə həm fikrini bildirib. Yəni, həyata qarışan olmuyub, sadəcə məsləhət verərdi. Yəni, öz yolumuzla getmişik, o da dəstəkləyib. De, huzurlu idi o ailəsində. Adam var ki, hiss edirsən ki, huzursuzdur da ailəsində. O dəqiqə bəllidir, amma bu huzur tapırdı öz ailəsində. Bu verişi hazırlayarkən dəfələrlə şahidi olduğum bir məqamı xüsusi vurğulamaq istəyirəm. Ümumiyyətlə, istənilən qəhrəmanın sevgi tarixçəsini onun həyatından, insanlara münasibətindən ayrıca təsəvvür eləmək mümkünsüzdür. Bir sözlə, atıya anıya, bacıya qardaşa, ətrafındakı insanlara olan münasibət zaman-zaman insanın qurduğu ailədə öz yerini alır. Anama çox baxıb o. Ayaqları tutulmuşdu onun, anamın. 6 il yataq xəstəsi oldu. Ələskər ona baxıb. Ələskər ona necə baxıb, necə ələskərə baxıb anam. Anam ələskər də anama elə baxıb. Ərində gezdirib anamı da. Də hər oğul anıya, bacıya qarşı elə diqqət ola bilməz. O anası elə bir ki, 4 il məndən qabaqda xəstə olub, o baxmışdı, bacıları ərdə idi. O bir qardaşı evlənməmişdi, o baxırdı. O səhər gəlirdi məşqə, gün orta gəlirdi anasına, dəyirdi, axşam gedirdi tamaşıya ki, mənə çox əziyyət düşməsin. Ki, onu qaldırmaq, yemək yedirtmək, zəd belə baxıb, o anasına çox yaxşı baxıb. Elə bacılarına da həmişə diqqətli olurdu, baxırdı. Bir qoca arvad görəndə elə bir ki, öz anası kimi yanaşırdı ona. Mən də çalışırdım ki, həm o necə olursa, mən də ona diqqət yetirirdim, baxırdım. İndi bəlkə də mən onun elə anasına elə baxdığıma görə
O mənim valideynlərimə qarşı həmişə diqqətli idi. Ailə həyatı nə qədər öz xarakterinə uyğun uydusa, sənətdə o özünü hələ tapmamışdı. Çox zaman zahiri görkəmi və dərin yumor hissinə görə Azərbaycanın çilintanası da deyirdilər ona. Ancaq həyatın qəribə qanunları da olur. Yanarsan o bir salan unico, perché tu sei un'altra donna. Tu non sei più tu, ma perché non l'hai detto prima? Chi non ama non sarà amato mai. Yalnız istedadla parlamağın mümkün olmadığı bir gerçeklik var. Əlahəzrət bəxt və şans faktoru. Bu mənada, hətta incəsənətdə hansı dönəmdə olmağın özü belə, yəni zamanın özü belə böyük bir şansdır. Bu mənada tək Ələsgər Məmmədoğlunu deyil, yaradıcı illəri, keçid dövrünə təsadüf edən bu nəsli şanssız saymaq olar. Ancaq bu illər Ələsgər Məmmədoğlunun uğurlarını daha çox əlindən aldı. Çünki onun şansını tək zaman deyil, eyni zamanda onu yalnız epizodik rollarda görən rejissorlar qaçırırdı. Ola, görək nə istəyirsən, kim lazımdır? Siz. Adınız? Nadir Kamilov. Çok güzel. Nadir? Ha? Kamilov. Kitabımın ilk okucusu. Buyurun. Tebrik ederim. Mətbəənə lindik. Rəngilərə qurum. Əhd eləmişdim ki, İlk nüshəmi sizə getirir. Eşitmişəm, yaman kitabı əskanısınız. Əhsən! Ne şükür? İki. 150 gram. Şürən! Oradan şair üçün 2 kilo asatını. Revizorun payını. Merhaba. Bəli. Sən mənim cəm dizindi və doğru-doğru şairsən. Əlbəttə, yazıçılar ittifaqına da ərzə vermişəm. Aa, nadir, yazıçılar ittifaqı. Kopyası var. Həri. Ara, 3 kilo elə balığı. Yerini axtaran, onu yerinə yönəldən bir rejissor mu deyim, bir rəhbər mi deyim, olmadı. Ələsgərin elə o sözü tapa bilmirəm. Elə bir formatda bir aktyor idi ki, onu kəşf eləmədilər. Bəlkə də istəmədilər. Tələbəli illərin dərniyədə çalışan vaxtında repertuar Ələsgərin üstündə yanmışdı. Lütfi Məmmədbəyin bütün tamaşaları Ələsgərin üstündə yanmışdı. Bütün böyük rolları Ələsgər oynayırdı. Ələsgər dramaya gələndən sonra çıxdı balaca rollara. Çox nadir aktyorlar olur ki, kiçik həcmli rolları ifa edirlər. Həm filmdə, həm teatrda. Amma onlar bir epopeyaya çevirirlər. Cəmaatın axılında, tamaşaçıların ağlında.
kiçik epizodlardan o qədər yadda qalıb ki, mən ailə quranda mən deyirdim ki, Ələsgər Məmmədoğlu mənim qaynımdır da. Qorxur Ələsgər, hə, gözəl aktyordur. Yenə də onun epizodik rolları da həmişə göz qabağında olub, istənilib, sevilib. Öz imzası olan bir aktyor idi. Ələsgər heç bir aktyora bənzəmirdi. Onun öz yolu var idi. Öz dəst xətti var idi. Öz ruhu var idi. Öz münasibəti var idi sənətə, rola, obraza. Ona xoş idi ki, elə bir ki, nə rolu olsun, onu işləsin, gitsin. Tamaşalarını istəyirdi, hamısını oynasın. İndi bütün aktyorlar istəyər ki, o istədiyi rol ona verilsin və yaxud da onun üçün gərək senari yazılsın, işlənilsin. İndi o da istəyirdi onu. Amma elə bir ki, lap epizodik rola da gedirdi, o sevinə-sevinə, ürəklə gedib, ürəklə gəlirdi. Ələsgər Məmmədoğlu heç vaxt istər kinoda, istərsə teatrda baş rol oynamayıb. O həmişə kiçik rolların ifaçısı olub. Əlbəttə ki, kiçik rol oynayıb. Xalqın məhəbbətini qazanmaq, yaddaşlarda qalmaq, sevilmək çox çətin məsələdir, asan məsələ deyil. Böyük rol oynamağa nə var ki? Əsas odur ki, kiçik rol oynayasan və onunla yadda qalasan, seviləsən. Onun adı elə özü bir replika idi. Bütün Azərbaycandan soruşdum, dəqiqədir, Ələsgər. Maşın siqnallarına kimi var bu? Bəyin uğurlanması filminə amımız baxmışıq da mən elə gəlir. Rol etibarilə bu adamın mətini də yoxdur. Amma çox nadir rollardan bir roldür onun orada oynadığı rollar. Və o, bu mahnılarda deyilir, kitə çevrilir. Onun oynadığı o rol kitə çevrilir bu dəqiqə. Ələsgər müəllimin səsi ilə siqnallar vardı da, bunu hamı bilir. Bir ara ümumiyyətlə dəbi idi. Ələsgər müəllim də piyada gəzən adamdı. Xüsusilə də bulvarda çıxıb gəzməyi sevən adamdı da. Biz aktyorlar da ümumiyyətlə diqqət çəkməyi çox sevməliyik. Xüsusilə də piyada gedəndə. Ələsgər müəllim yolun qırağı ilə gedir. Bir nəfər də maşınını görür Ələsgər müəllimi. Yan alıb da buna. İndi sürür maşını yavaş-yavaş. Ələsgər müəllim getdikcə bu basır siqnalı, Ələsgər, Ələsgər. Ələsgər, mən bir düşündüm, mənim səsim gəlir. Bir az getdim, indi bu da təxmini müəyyən eləmək istəyir ki, bu yandan gedən maşınlardan hansıdır da bu. Ay, gördüm, orada mənimlə əl çəkmir. Ala, nə var, ala, bu siqnalı yaradan. Ömrü bu problemlərlə rastlaşırdı da Ələsgər müəllim. Amma bunu da sənə sataşmaqdan ötürü edirlər. Yox, bunu sevərəkdən edirdi cəmaat. Aç. Aç, hə? Burada yox. Həyətdə apar aç. Bir də partdadı. Onu bilmək olmaz. Partdadı, partdadı. Və partdasa mənə bir şey olmaq? Sənə bir şey olar, arvadın yaxşı pensiya var. Götür. Apar. Vay! Ne oldu lan? Ne yiyorsun? Açtım. Patladı. Partlamadı. Niye partlamadı? Çünkü partlayan şeydi. Partlayan şeydi. Getir onu içeri. Başla. Burada sual doğula bilər ki, niyə Ələsgər kiçik rollar oynayıb? Birisi bir aktyorun şans məsələsi də var. İstedad öz yerində. Məsələn, Ələsgər istedadlı aktyor idi. Amma mən hesab edirəm ki, onun sənətdə şansları olmayıb. O da insanın xarakteridir həyatda. İnsanlar var ki, harada olur olsun, lab həkim olsun, müəllim olsun. Görürsən ki, liderdir də, kollektivdə böyük iddialar var. Öz məqsədinə çatmaq üçün, lider olmaq üçün, böyük olmaq üçün, rəhbər olmaq üçün mübarizə aparırlar. Amma Ələsgər heç vaxt böyük rol oynamaq üçün mübarizə aparmayıb. Məsələn, aktyorlar var ki, gəlirlər rejissorlarla danışıqlar aparırlar. Deyirlər ki, rejissora ki, mən baş rol istəyirəm məsələn. Və çalışır ki, ona nail olsun baş rol olmağa. Amma Ələsgər heç vaxt, heç bir rejissora mən görməmişəm gəlsin desin ki,
mən bu rol istəyirəm, böyük rol oynamaq istəyirəm, baş rol oynamaq istəyirəm. Həmişə gözləmə mövqeyində olub. Amma deyirdim də, sən istəsən, özün tələb eləsən, olar bu iş. Bir, mən sənətkaram, məni necə istəyirlər, elə olur. Mən gedib elə bir ki, birinə xahiş eləyim, ondan sonra minnət qoyum və yaxud da ki, nəsə bir təklif eləyim, elə şeylər onda yoxdur. Yox, yox, onu qəbul eləmirdi. Əməkdar artist adı veriləndə heç onun özü bilmirdi. Həmişə gözləyib ki, rejissor ona hansı rolu verəcək, onu da oynayacaq. Çox sakit adam idi, çox sakit adam idi. Biri var ki, insandır tutalım, qonaq gəlir, kimsə basır, gecir. Başda oturur, amma gözləyəcək ki, onu onun yerini göstərsinlər ki, o harda oturmalıdır. Tamaşa oynayırdı özü də, heç xoşlanmırdı ki, özünü gözə soxsun da. Tamaşa qutaran kimi, o axıra qədər çox gözləyib qabağa çıxmırdı. Tamaşasını oynayıb çıxıb gedirdi. Həyatda nəyəsə nail olmaq istəyirsənsə, mütləq mübarizə olmalısan, mübarizə aparmalısan. Döyüş meydanıdır həyat. Döyüşməlisən, vuruşmalısan, əgərləri bir məqsədə çatmaq istəyirsənsə. Amma çəkilib kənarda duranda heç kim səni günüvə, necə deyirlər, ağlamayacaq. Deyəcəklər ki, Ələsgərdir də qoy gözləsin. Və Ələsgər də həmişə gözləmə mövqeyində olduğundan vermədilər. Dedim ki, Ələsgər, o bir hərəkət elə də, bir çalış da, vuruş da, bu rejissorlardan istə də, tələb elə də ki, mən nə qədər kiçik rollar oynayacam. Axı, mən də bir böyük rol oynayayım da, görüm böyük rol necə olur. Ələsgər də həmişə boyun qaçırdı. Neyinirəm, oynayaram da, indi rejissorlar verərlər, böyük rol oynayaram, verməzlər də canları sağ olsun. Münasibəti belə olur. Siz birinci dəfədir gözləyirsiniz. Birinci dəfə. Amma mən 8-ci dəfədir. Salam mələyküm. Gözləyin. Siz də gözləyin. Onda bu gülü verərsiniz. Çox sağ ol, verərəm. Siz də gözləyin. Siz də gözləməli olacaqsınız. Siz də gözləməli olacaqsınız. Hamlet tamaşasında qəbir qazanı vermişdilər. Ona balaca bir roldu. Yaşarın dublörü idi. Premyera gəldi. Dedim ki, Ələsgər, sən oynayırsan bir günə. Yaşar oynayır, deyir, Yaşar oynayır premyeranı. Bir müddətdən sonra hökumət adamları gəldi tamaşaya baxanda, yenə də Yaşar oynadı. O çox ürəyinə salırdı da. Məsələn, həmişə bu ikinci planda qalırdı. Stres keçirdi, salırdı ürəyinə. Zarafat eləyirdi, ancaq hiss eləyirdin ki, gözlərində nəsə, onun belə baxışlarında nəsə qəngin bir baxışlar var onda. Həmişə deyirdi, Hacı Qara rolunu oynamaq istəyirəm, məsəl üçün. Bu illər ərzində yalnız bir dəfə Avropa kinematografiyasından ona pay düşmüşdü. Amma orada da şanssızlıq onu izləmişdi. Belə ki, bu filmin Avropada yayımlanan variantı bir ayrı idi. Sovetlər Birliyində yayımlanan variantında isə film kifayət qədər qaçılanmışdı və yenə də onun bəxti gətirməmişdi. O olan epizodların əksəri kənarda qalmışdı. Ələsgər Məmmədoğlu buna çox təəssüflənirmiş və həmişə deyirmiş ki, bu film olduğu kimi Sovetlərdə yayımlansaydı, mən indi bütün ittifakda məşhur aktyor idim. Je m'en remets à Dieu pour te revoir et te parler. Yəni, həmişə, məsələn, təəssüflərinirdi Tehran 40 üçün tam olaraq getməməyinə, məsəl üçün, Avropa variantı tamam başqaydı, Rus variantı başqaydı. Deyirdi ki, mən çox istəyirəm ki, kimsə Avropadan onu gətirsin, mən orada baş rol oynamışam. Səhnəyə o qədər bağlı idi ki, o kiçik rolları belə tərəddüdsüz qəbul edirdi. O
o bu həyatda bəlkə də mübariz deyildi. Belə insanlar haqqında həmişə fikirləşirəm ki, onlar özləri ilə başlatdıqları mübarizəni sona çatdıra bilmədiklərinə görə susmağa üstünlük verirlər. Bu iddiasız adam, hətta intriqalar məkanı olan teatrda belə hər kəslə xoş münasibət saxlamağı bacarmışdı. Çünki onun bu iddialar məkanında iddiası yox idi. Onun yalnız bir məramı var idi. Səmimiyyət və ehtibar. Sözün əsl mənasında, efirə görə demirəm. Yəni ki, Ələsgəri çoxları tanıyır, aktorlar tanıyır. Dostları tanıyır, qonşuları tanıyır, qohum-aqrabası tanıyır, tamaşaçılar tanıyır və o Ələsgərin necə insan olduğunu hamı gözəl bilir və mən onu ancaq təsdiqləyə bilərəm ki, Ələsgər yaxşı insan idi, fağır idi, sakit idi, mülayim idi, həlim idi. Bax, Ələsgər heç kimin xəttinə dəyməzdi və Ələsgərin də xəttinə heç kim dəymirdi. Ələsgər heç kimə pislik eləməzdi. Və Ələsgərə də heç kim pislik eləmirdi. Ələsgər hamıya hörməti var idi, hamıya məhəbbəti var idi və hamının da Ələsgərə hörməti var idi, məhəbbəti vardı. Bu mənada çox, necə deyim, xoşbaxt insan idi, xoşbaxt adam idi ki, o belə xasiyyətə, belə xarakterə malik adam idi. Biz ümumiyyətlə cavanlar, hamı ata deyirdi ona. Ata necəsən, ata gəldin, ata getdin. Belə müraciət edirdik ona. Hamı ona ata deyirdi, çox qəribə bir şey. Yəni, mən teatra artıq gələndə, mən gördüm ki, deyirlər ki, ata. İlk rollarımda xoşbəxtlikdən Ələsgər mənimdə iştirak edib. Mütləq o gəlib, nəyisə əyəm yalınır, nəyisə özü görmək istədiyi kimi, nəyisə əlavə eləmək lazımdır, improvizə, onun özünün ağlına gələn şey varsa, mütləq onu sənə deyəcəkdir, bu bir mənalıdır. Sonra məsələn, bir, iki gün, üç gün olur da problemlərimiz olur və yaxud məşqimiz yoxdursa, görsənməmişik. Mütləq o maraqlanacaqdır, zəng eləyəcəkdir. Məsələn, haradasan, hər şey yaxşıdır. Bu, hər aktyora şamil olunan xüsusiyyət deyil ki, bu onda var. Teatrda bir aktyoru sevəsən, ona münasibətin yaxşı olsun, bu biraz qəliz məsələdir. Yenə də deyirəm, teatrda bütün aktyorların münasibəti Ələsgərə yaxşı idi. Teatrda elə bir adam yoxdur ki, onun Ələsgər mənimdən problemi olaydı. Və yaxud da, məsələn, sənət çevrəsində danışmadığı, görüşmədiyi və hamı onunla görüşəndə çox gülər üzlə, belə pozitiv, o qədər pozitiv adam idi ki, Niyə yaxşı idi? Bu münasibəti, bu hörməti Ələsgər özü qazanmışdı da. Çünki deyirdilər, Ələsgər pis adam deyil axı, biz ona niyə pislik eləməliyik? Heç kimin qeybətini qırmırdı, heç kimin dalsıcan danışmırdı. Əgərlər, tutaq ki, buna fəxri ad veriblərsə, xalq artısı Ələsgər ona çox sevinirdi, paxıllıq eləmirdi. Bax, bu onun yaxşı insan, yaxşı adam, ürəyi təmiz, adam olduğundan xəbər verirdi. Bu dərəcədə gözəl insan olmağına haradasa qibtə edirdim. Deyirdim ki, belə insan olar. Bu adam heç kimə paxıllığı yox, pisliyini istəmir, heç kimdən pis münasibət qurmur, nəyi xoşuma gəlmirdi, tənbəl idi. Çox vaxt qaçırdı. Bir az da haradasa özünə qapılan adam idi. Təkliyi sevən adam idi. Ələsgər, məsələn, haküyü sevməzdi, ancaq tək, yalqız hərəkət edib hər şeydə. Məsələn, Ələsgər toya gələrdi, 10 dəqiqə oturardı, 15 dəqiqə, 20 dəqiqə. Yedi, mən getdim, sağ ol. Ələsgər, otur da bir saat, bir iki saat, saat yarım et olmasa bir, duraq bir oynayaq, bir şənlənək, toyda axı.
Yox, gedim pulumu yazdırım, qalım doydu, gedirəm eyi. Karakterimize göre, qıraqdan kiminkisə zəif də görsənə bilərik və yaxud da sözünü deyə bilməyən adam da görsənə bilərik. Əsas odur ki, Ələsgər müəllim xatırlananda çox pozitiv bir adam insanın ağlından keçir. Pis bir şey xatırlaya bilmirsən. Çox nadir insanlar bu cürün olur. Onun ölüb xəbəri də çox gözlənilməz oldu. Az qala 2 ay ərzində xəstəlikdən əziyyət çəkən aktyor son ana qədər yaşamaqdan ümidini üzməmişdi. Çünki ciddi xəstə olduğunu son günə qədər ondan gizlətmişdilər. Çəkilişə getmişdi, orada burnundan qan gəlmişdi. O da işləməmişdi evdə, gəlib çayxanaya, oradan teatrə gəlib gəlmişdi və mən də işdən gec gəldim. Gəldim, elə qapıdan girən kimi dedi, mənim davleniyam yox. O çox davleniyası olmadı özdə. Ölçdüm, gördüm 100-170-di. Durdu ayağa, gedəndə gördüm, gedə bilmir. Da elə bir devri idi ki, ona heç nə edə bilmədi. Onkologiyada göndərmədilər, da başa düşməsin, bilməsin ki, onun xəstəliyi nədir. İrana da get, yenə orada da tapşırdım ki, həkimlərə deməsin. Orada da getdi, elə hamısı tanıydı. Qasinsanın qabağında elə bir nümayişə durmuşdu orada. Hamı tanıyanlar yığılmışdı orada. Öz ölümünü özü bilmədi də, heç nə hiss eləmədi. Rəhmətə gedən gününə kimi danışacaq, güləcək, bəlkə də ağrısı vardı, biz onu heç hiss eləmədik. Teatra gələndə də biz onu hiss eləmədik. Özdə rəhmətə getməyə də qərib oldu, bir elə bir ayaq üstə. Kədərin əlindən qaça bilmirəm, sevgimi yadlara aça bilmirəm, sevdalı günlərə saça bilmirəm, məhəbbət yolunu azıb gedirəm. Sakit adamın həyat hekayəti bu qədər. Səhnədə əsas qəhrəmanları oynayan bir çox sənətkarlar öz şəxsi həyatlarının qəhrəmanı olmağı bacarmayıblar. Ələsgər Məmmədoğlu isə bunu bacarıb. Bu gün də onun evində hər kəs çox astadan danışır. Və Ələsgər Məmmədoğlunun indi görəcəyiniz bu son kadrları bəlkə də onun həyatının əsas kredosu saymaq olar. Ən sevdiyin xəstələnmə. Əla, əla. Boş şeylər. Əla, sağ ol, sağ ol. Sən sağal gəl, bizə əlavə əvəz edə bilərsən. Hər şey yadından çıxır. Sevgi dost deyil, nənə bir naşı. Bu eşqin gözündən axıb gedirəm. Kədərin əlindən qaça bilmirəm, sevgimi yadlara aça bilmirəm, sevdalı güllərə saça bilmirəm, məhəbbət yolunu azıb gedirəm.